Ha, bu nəyə ehtiyac vardı məsələsinin üzərində bir qısaca dayanaq Sərdar bəy? Çünki mən bəzi siyasi şərtçilərin fikirlərini oxudum ki, onsuz 2 ildən sonra yenidən növbədən kənar seçiləcək. Yaxşı, onda bu qardaşım, bir gündən sonra seçilə keçirəcək. Sən niyə bu seçini belə keçirsin? Mən başım çıxmayan lap 2 il olsun, 5 il olsun, 10 il olsun. Bu adamlar ki var, ha, əslində bu adamlar da hakimiyyətin mənimsəməsində iştirak edirlər. Bu namizəd deyilən adamlar var, ha, bunlar qeyri-qanuni mandat alır, ha. Bunlar hamısı bir şey bilməlidir ki, Azərbaycan Konstitusiyasına görə onların hamısı hakimiyyətin qəsb edilməsində iştirak edirlər və ağır dövləti cinayət edirlər. Amma ortada cəza yoxdur. Onların heç biri sübut edə bilməz ki, mən seçilmişəm. Amma ortada cəza yoxdur və indi qədər heç bir məntəqə. İndi bu başqa məsələdir, cəzasızdır. Rəyət olduğuna görə Azərbaycanda vəziyyət budur. İndi necə olacaq? Bax, bundan sonra baxın, özləri elan eləyiblər ki, seçilən cəmisi 2 milyon 900 min, yəni 40% yarıb. Ölkə ərazinin 60% bu parlamentə ehtimal göstərmir. Azərbaycan siyasi müxalifətinin də heç bir ciddi, həqiqi, real müxalifətdə bu parlamentə təmsil olunmur. Deməklə deyir ki, o nə müxalifətdir, o da elektorat kimi 8-ci seçkidir, oradadır. Biz bilirik axı, Fiton adamı kimdir, nə bilim, o bəxş saydım da sənə, Tarış Muğanev çıxarda ideyası deyib və burada təmsil olunan adamlar nəyə, hansı prezimlə seçib. Yaxşı, indi necə olacaq Azərbaycanda, münasibətlər necə qurulacaq, necə Azərbaycan inkişaf edəcək, siyasi inkişaf edəcək? Yəni söhbət burada rus pərəz, türk pərəz, nəmir qəhb pərəzdən getmir. Söhbət Azərbaycan və getdikcə də vəziyyət ağırlaşacaqdır. Belə olan halda siyasi mübarizə harada gedəcək küçələrdə? Düzdürmü? Çünki parlamentdə xalqın maraqlarını müdafiə edən heç bir qüvvə ora düşmüyüb. O qüvvələrin də imkanı yoxdur müdafiə eləsin. Yəni söhbət ondan getmirib, müxalifətdə olanda necə müdafiə edə bilərsə, xalq arasında etimadları necədir? Parlamentdə də olanda o cür olacaq. Yəni bu adam 40 ildir müxalifətdədir. Xalqın tutaq ki, böyük bir etimadını qazanıb, ki, parlamentə düşəndə dönüm olacaq qoç çor oğlu. Əksinə hələ parlamentin verdiyi rahatlıqdan istifadə edib heç özünü pis eləməyəcək hökumətlə və ya kim orada Azərbaycan xalqının maraqlarını müdafiə edəcək? Mən burada deməli bir istərdim ki, yəni əvvəldən boykot taktikası elan edən o yolu tutan Əli Kərimlinin mövqeyi belədir ki, bu deməli bilmək lazımdır ki, xalqımızı bu dalandan ayrı-ayrı partiyalar xilas edə bilməz. Bu adına azalı vəziyyətdən tək çıxış yolu yalnız ümumxalq hərəkatı fundamental hüquq və azadlıqlarımızın, o cümlədən seçki hüququmuzun təmin edilməsi uğrunda böyük bir hərəkat ola bilər. Yəni, yox, ey, nəzəri olaraq, la, bax, mən sizə dedim seçdən qabaq. Azərbaycan, yəni, şəxsən İlham Əliyev, qulaqa, elə deyil, Əli Kərimli demokratiya haqqında çox az bilgisi var. Demokratiya iki böyük prinsip var. Biri çoxunluq prinsipi, bir konsensus. Azərbaycanda bugünə qədər heç vaxt konsensus prinsipinə istifadə olub. Konsensus nədir? İqtidarla müxalifət oturur, dövlətin, millətin, xalqın maraqlarını qoyurlar ortalığa. Deyirlər, gəlin bu maraqları həyata keçirməcək, razılaşaq. İqtidar deyir ki, mən istəyirəm ki, parlamentdə tutaq ki, o nəzarət paketi mənim əlimdə olsun. Bu deməkdir ki, parlamentin 60-70% iqtidarı nümayəndə. Yerdə qalan 40% müxalifət olmalıdır. Və bugün ki, deyir, ha ki, hərəkət olmalıdır küçələrdən. O hərəkət parlamentin daxilində iqtidar, real iqtidar müxalifət çəkişməsi kimi olmalıdır. İqtidarla müxalifətin mübarizəsi, özü də lazım yəsələb, əlbəyaxı mübarizəsi, Yaponiyada olduğu kimi, Türkiyədə olduğu kimi, parlament içində getmir. Dünyanın bütün ölkələrində parlamentdə baxsan, iqtidarla müxalifət tutuşur. Amma bu seçkilər həmişə məcbur edir ki, biz gedək küçələrdə polislə vuruşaq. Heç vaxt Yeni Azərbaycan Partiyası bizim siyasi aparentimiz kimi səhnədə olmayıbdır heç vaxt. Biz o zaman ola bilərik, biz də gedək parlamentdə, o da Yeni Azərbaycan Partiyası ilə çəkişək. Yəni fikirlərin, düşüncələrin toqquşması olsun orada parlamentdə. Yox, siyasi, ağa parlamentdə özü siyasi qüvvələrin şeyini ifadə eləməlidir. Azərbaycanda real seçici 60% qaldı qıraqda, Azərbaycan bütün müxalifət qaldı qıraqda, hökumət özücü, filan kəs müxalifətdir. Qardaşı müxalifətdir, nəyə görə xalqca buna səs verməlidir? Və bunu deyirəm, demirsən, bu adam müxalifətə düşdü oraya. Niyə xalq gəlib səs vermək? Yalandan elan eləməklə deyək ki, gedək həmin dairədə adamları yığaq deyək ki, məsələn, Elçin Mirzə Bəyli, Aqsuda səni adam səs verib. Gedək deyək də, indi elan edib də qalib. Və ya da razı nurullar, mən müxalifət deyirəm, mənim iqtidar işim yox. Gedək deyətə görə, o saya bilər ki, məsələn, 500 dəfə gəldi, bax, bu adamla mənə səs verin. Ay, deyə bilməz axı. İndi bu cürə müxalifətin parlamentə doldurması məqsəd nədir? Doldur, apar ora. Bundan sonra 10 seçkidə belə elə. Sonra söhbət bundan gedir ki, Azərbaycan iqtidarı dünyada gedən prosesin çox gedə qalıb. Baxın,
Gürcüstan parlamentine bakın, Ermenistan parlamentine bakın, Türkiye parlamentine bakın. Hatta təsirinizde olan Rusya parlamentine bakın. Jirinovski çıxdı orada, keçən dəfə seçkilərdə çıxdı, bizim Rusiya, nədir o, Putinin bir partiyası var. Tay nələr demədi ağzının dibindən çıxan ki, saxtakarlar sizi xatırsa etmir. Vahid Rusiya. Vahid Rusiya. Siz Rusiya xalqını doğrudan da Jirinovskinin dediyi oldu, bax, həmin Vahid Rusiya partiyası gətirdi Rusiyanı, Ukrayna müharibə çıxadı, bugün Rusiya məhv olmaq ərəfəsindədir. Hakim partiyanın elə belə çıxıcı, elə ən ağırlı, ən belə qabiliyyətli, ən bacaq. Bu nədir ki, 90-cı illərdə olan deputatlar vəzifələrdə getdilər, işlərdə yorulda gəldilər, bir də qayıtdılar. Və yaxud da, məsələn, dünənə qədər elçi olub, bugün yaparlar. Elə bil ki, bir neçə ailə, bir neçə qrupdan başqa Azərbaycan dövlətinin həyatında heç kəs iştirak edə bilməz. Heç kəs iştirak edir, heç kəs ixtiyarı yoxdur iştirak edəsin. Və mən razı, bu sistemi qurun, eyb yoxdur. Sonra nə olacaq? Bax, o 70-80% xalq civar qalıb küsədə ha. Özü o adamlar elə belə əvvəlki illərdə kimi deyilir. Biz xalqın içindəyik, cəmatın nə düşündüyünü, nə fikirləşini çox yaxşı bilirik. Digər tərəfdən Azərbaycanın ətrafında olan beynəlxalq təhdidlərin də nədən ibarət olduğunu çox yaxşı bilir. Necə olacaq, məsələn? Baxın, mən bir dəfə dedim, bir də demək istəyirəm. Paşiyan məğlub olandan sonra seçki keçirdi parlament seçkiləri, qalib gəldi. Azərbaycan iqtidarı qalib gələndən sonra cəsarət edib bir dənə yarım demokratik seçki istə bilmədi, cəsarət edəmədi. Yenə deyilə, həmin parlament. Bu parlament 30 il işqal, Qarabağ işqalda olanda həmin parlamentdə oturan adamlardır. Qalib gəldi, yenə həmin adamlardır. Nə dəyişdi? Bu qələbə deyilə, qələbə, qələbə. Qələbə Azərbaycan ictimai siyasətində nə verir? Heç nə vermədi. Heç nə. Kim zadı? Tez-tez deyilər, Qarabağ zonasında indiyə qədər seçilir. Heç olmasa 30 ili də orada saxta seçkilə keçirilmirdi. Seçkilə keçirilmirdi, saxtacadır. Bugün sən getdin orada təzərdən bir dəfə orada ilçi bəyin vaxtda demokrat seçkilə keçirilib. Həmin o Qarabağ zonasında. Həmin getdin təzərdən Məzar Pənavur rəhbərlərində o seçkilə keçirilir təzərdən.